Transgender Lauren Abbaslı Sumqayıt şəhərində yaşayır və oradakı gözəllik salonlarının birində stilist kimi çalışır. Lauren uzun illərdir yaşadığı şəhərdə polisin ona qarşı olan etinasızlığından şikayətlənir. Onun sözlərinə görə dəfələrlə qarşılaşdığı zorakılıq halları ilə bağlı Sumqayıt şəhərində yerləşən 4-cü polis bölməsinə müraciət etsə də şikayətləri nəticəsiz qalıb. Göyəçin parkı yaxınlığında şiddətə məruz qaldım. İçkili bir şəxs tərəfindən. Həmin şikayətimə isə 4-cü bölmə yenə baxmalı idi, amma baxmadı. Mənim bu 4-cü bölmənin mənim verib ala bilmədiyi şeyin mənasını bilmirəm nə olduğunu. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin KİV və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev bildirir ki, daxili işlər orqanlarına edilən bütün müraciətlər şəxsin ictimai və cinsi mənsubiyyətindən asılı olmayaraq, ölkə qanunvericiliyinə uyğun olaraq qeyd şərtsiz araşdırılır, heç bir halda etinasızlıq göstərilmir. Daxil olan bütün şikayətlər, şikayətlərə səbəb olan mübahisələr hüququn aliliyi prizmasından araşdırılır. Bu Sumqayıtda 4-cü bölmə ilə mənim hər zaman məsələlərim çox əksinə gəldi. Döldüyüm zaman, fiziki şiddətə məruz qaldığım zaman onlar mənim işimə baxmadılar, narahat olmayın, söz var idi, əməl yox idi, səs var, görüntü yoxdu misalı. Həqiqətən də elə bir şey mən rastlaşdım. Siz narahat olmayın xanım, gedin, biz sizə köməkli eləyəcəyik və artıq bir neçə ay keçib üzərindən heç bir məlumat gəlmədi və həmin şəxsi mən 2 gün, 3 gün sonra orada görməyə başladım. O şəxsdən mən qorxuram zaten və mən işimə gedə bilmirdim, çörəyimi qazana bilmirdim. LGBT fərdlər Azərbaycanda həmişə müxtəlif növ təzyiq və təqiblərə məruz qalıblar. 2017-ci il kütləvi reydlər zamanı azı 200 nəfər həbs edildi. Azadlığa çıxandan sonra isə üzləşdikləri işgəncələr və ləyaqətlərini alçaldan davranış barədə məlumat verdilər. LGBT plus fərdlərinə təzyiqlər indi də davam edir. İLGA təşkilatının hesabatına əsasən, Azərbaycan 2021-ci ildə daxil olmaqla artıq bir neçə ildir ki, LGBT plus fərdlərinin hüquqlarının qorunması reytingində Avropanın 49 ölkəsi arasında axırıncı yeri tutur. Daha çox təzyiqlə də transgenderlər üzləşir. Onlara hücumlar edilir, aralarında öldürülənlər olur. Videonu paylaşmağı və kanalımıza dəstək olmaq üçün abunə olmağı unutmayın.